Yaddaşlarda gözəl alim, qayğıkeş insan, ləyaqətli ziyalı, sədaqətli ömür yoldaşı, gözəl ana kimi əməkləşib. Zərifə Əliyevanın Azərbaycanda oftalmologiya elminin inkişafında müstəsna xidmətləri var. O vaxtilə geniş yayılmış traxomanın dünya təcrübəsində birincilər sırasında peşə, xüsusilə kimya və elektron sənayelərində peşə fəaliyyəti ilə bağlı göz xəstəliklərinin öyrənilməsi, profilaktikası və müalicəsinə, habelə oftalmologiyanın müasir problemlərinə dair bir çox sambalı tədqiqatların müəlliflərindən biridir. Zərifə Əliyeva yüksək ixtisaslı səhiyyə kadrları hazırlanmasında böyük əmək sərf edib. Təbabətdə öz dəst xətti olan novator alim 150-dən çox elmi əsərin, 10 monografiyanın, 12 səmərəlləşdirici təklifin və dərs vəsaitlərinin müəllifidir. Azərbaycan oftalmologiya elmini dünyada tanıdan Zərifə Əliyevanın açdığı yol ildən ilə genişlənir. Zəngin irsi, pedagoji fəaliyyəti dönə-dönə araşdırılır, öyrənilir və neçə-neçə tədqiqat əsərinin mövzusuna çevrilir. Ürəyində və əməllərində işıqlı amalları, nəcib duyğuları yaşadan, ləyaqətli bir ömür yaşayan Zərifə Əliyevanın parlaq xatirəsi xalqımızın qəlbində əbədi yaşayacaq. Onun yaşadığı ömür başdan-başa bir işıq mücəssəməsidir.